Bakıda isə Azərbaycan nəşriyyatında plana salınmış dağlara səslənirkən kitabına kommunizmə zid fikirlər daşıdığı üçün yasaq qoyuldu. Dağıstanda ətrafıma toplaşmış istiqlalçı qüvvələr NKVD-ni duyuq salmışdı. Bu durum qarşısında mən artıq Dağıstanda da sərbəst buraxılmazdım. Bu dəfə məni Türküstana sürdülər. Mən sana gəlmişəm uzaq bir eldən. Məni də sinənə al, kopet dağlar. Bu odlu qəlbimdə daşqın arzu var. Gəl mənə bir layla çal, kopet dağlar. Hər yanın bir çeşmə, göy çəmən, çayır. Artıq mən nə yazım təsvirə dair. Gəlmiş hüzuruna əsir bir şair. Sevgimi qəlbinə sal, kopet dağlar. Bir xatirat deyə qalsın dərində. Adımı əks etdir dərələrində. Mən gedər olsam da sən öz yerində. Əsrlər boyunca qal, kopet dağlar. Aşqabadda milli ruhda yazdığım şeirlər gizlincə əldən ələ gəzir. Yenə də mənim ətrafımda istiqlalçı bir toplum yaradırdı. NKVD idarəsi Bakıdan Aşqabada Əkbər Ruhi adlı bir kommunist göndərərək ona mənim yazılarımı tədqiq etməyi tapşırırlar. Əkbər Ruhi mənim yazılarımı araşdırıb bu qənaətə gəlir. Almaz Yıldırımı Azərbaycanda, Dağıstanda göz açmağa qoymadılar. Fəqət burada rahatlıq tapmış. İstədiyini yazır. Buna meydan verməyəcəyik. Almaz Yıldırım gəncdir. Bizim tərəfə keçmək vaxtı hənuz müsaiddir. Əgər keçmişindən vaz keçib sözlə deyil, feylən də biz tərəfə keçmiş olarsa, nə əla? Yoxsa bundan böylə ağır zərbələrimizə dayanmalıdır. Almaz Yıldırım ideolojimiz üçün zərərli bir insandır. Bizə inanmaq şərti ilə, aramızda qalmaq diləyində isə bu arzusunu mətbuat yolu ilə bildirməlidir. Mən artıq nə yazım yurduma dair? Düşmən zəhər saçır, dostlar gizlənir. Bilməm, öz yurdunu sevən bir şair neçində bir canı kimi izlənir? Gizli yol kəsmədim, qaçaq olmadım. Sakit bir həyatı pozmadım mən ki. Heç kimə qanlı bir bıçaq olmadım. Heç bir qətlə fərman yazmadım mən ki. Bəs neçin qəribəm bu doğma eldə? Məhbəsmi dörd yanım? Mən ki boğuldum. Məlum bir zamanda, məhkum bir eldə. Allahım, mən neçin şair doğuldum? Beləliklə vəziyyət tam aydınlaşmışdı. Qarşımda iki yol var idi. Ya Əkbər Ruhinin tələblərini yerinə yetirib onların səfinə keçmək, ya da milli idealın təhəqqüqü uğrunda açdığım mücadiləni davam etdirmək. Əlbəttə ki, ikinci yolu seçdim. Əkbər Ruhinin ittihamlarına cavab vermədim. Daha Aşqabadda qalmayacağımı yəqin etdim. O vaxt mən artıq evli idim. Əsli Şamaxıdan olan, 30-cu illərdə valideyni ilə Türkmənistana sürgün edilmiş Zivər xanımla ailə qurmuşdum. 1933-cü ilin iyununda zövcəm Zivər xanım Qundağda olan 3 aylıq oğlum Azərlə birlikdə İrana doğru gedən qaçaqçı bir kərvana qatıldıq. 24 saatdan sonra
bu kervandan ayrılmalı olduk. Dağ ve tepelerle, günlerle yol geldikten sonra ayaklarımız taş ve tikanlardan yaralı, özümüz ac ve üzgün halda İran hüduduna çattık. İran sərhədçiləri tərəfindən bizə Rus cəsuslardan bası vuruldu. Bir aya yaxın ailəmlə birlikdə həbs olundum. Bir aydan sonra Tehrandan gələn fərmanla Məşhədə göndərildim. Axşam olur, quşlar dönür yuvaya. Mənim dönüb qonacağım yalhan. Sabah olur, çoban enər obaya, mənim qalxıb enəcəyim yol hanı? Yaz gəlincə dağlar duman quşanır, dərələrdən sellər axır, boşanır. Könlüm deyər, onsuz nasıl yaşanır? Söylər mənim doğulduğum el hanı? Həsrət qalıb baharına, qışına. Sordum onu uçub gələn quşuna. Baxma dostum gözlərimin yaşına. Məni ondan ayıracaq qol hanı? İran ruhumu oxşamadı. Özümü çox yalqız və qərib hiss etdiyim İranda çox qala bilməzdim. Arzum bütün Türk dünyasının müstəqil və hür qalası olan Türkiyəyə çatmaq idi. Nəhayət bu diləyim gerçəkləşdi. Türkiyəyə yetişib Elazığ'da məskun oldum. Palu ilçəsinin Qaraca Bucağı İbtidai Məktəbində müəllimlik etməyə başladım. Əyalət şəhəri olan Elazığ'da bir göl var. Adına Gölcük deyirlər. Gölcük mənə bizim göy gölü xatırladır. Dalğın mavi göz kimi dərd andıran dalğalar, coşduqca könül coşar durma amandır Gölcük. Çoxdan bəri qəlbimin telləri oynamadı, dərdim başımdan aşqın, halım yamandır Gölcük. Aç qoynunu, uzaqdan gəlmişəm, çox yaslıyam. Eli yurdu talanmış bir qərib qafqaslıyam. Zənn etmə ki, yoxsulam, kürlüyəm, araslıyam. Bakıdan ayrılalı yaxın zamandır Gölcük. Dolaşıb Türküstanı, İranı adım adım, qəlbimi oxşayacaq bir məkan bulamadım. Səndə mi əks edəcək bilməm ki indi adım, könül özgə bir aşqa bəlkə düşmandır Gölcük. Yolsuz bir aşıq kimi sanma ki səni buldum, mən uzaq bir göy gölün yolunda böylə soldum. Bu doğrudur, bir dostun uğrunda qurban oldum, bu bizim etdiyimiz əhd-i peymandır Gölcük. Hər bir aşinanın, hər bir dostun işi bu. Kimsədə yoxdur günah, dünyanın gedişi bu. Mənim də ilk eşqimin fırtınalı qışı bu. Könlümdə yalnız qalan kəskin imandır Gölcük. Türkiyədə yaşadığım illərdə yazıb yaratdıqlarım Almaniyada nəşr olunan Qurtuluş dərgisində, Türkiyədə yayımlanan Çınaraltı, Göybörü, Bozqurt, Orğun, Özləyiş, Kommunizmlə Mücadilə adlı türkçülüyü yayan dərgilərdə çap olundu, oxucu rəğbəti qazandı. Yaşım 45-ə yaxınlaşır. Böyrək xəstəliyindən əziyyət çəkirəm. Amma canımı odlara qalayan daha ağır bir mərəz var. Vətən həsrəti. Bu dərdə
derde dözmek çok çetindi. Tokunma, tokunma derdli başım. Bırak öz yarama derman eden ben. Uzakta kaldıkça torpağım, daşım. Cennet olsa bu dünyanın neden ben? Benim imanım bir, eşkim özüm bir. Bir çeşmeden aktım, kaynar gözüm bir. Türk oğlu Türk'em ben. Merdem, sözüm bir. Yol ver, yol ver. Öz yurduma gedem.